Değerli izleyiciler, sizleri hoş gördük yeni bir gündə. Bu günləri sizə yeni satışa çıxmış mənzilimizi təqdim edəcəm. Mənzilimiz bir otaqdan ibarətdir. 62 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədir. Videomuzu izləməmişdən əvvəl xahiş olunur kanalımıza abunə olun. Abunə olun ki, yeni satışa çıxmış mənzillərdən dərhal xəbərdar olasınız. Həmçinin bizə dəstək olasınız. İndi isə keçək mənzilimizin təqdimatına. Gördüyünüz bu hissə mənzilimizin dəhliz xol hissəsidir. Kvadrat şəkilli belə bir xolumuz var. Döşəmə laminat vurulub. Laminatın alt hissəsindən diklə təchiz olunub. Gördüyünüz bu hissə bizim mənzilimizin hamam otağıdır, yataq otağı və qonaq otağı yerləşir. İndi isə ətraflı olaraq sizə təqdim edim mənzilimizin hamam otağını. Belə bir geniş sahəyə malik hamam otağımız var. Bütün aksesuarlarla təchiz olunub. Döşəmə istifol qranit mərmərlə təchiz olunub. Tam işləyə vəziyyətdədir, hər bir şey qaydasındadır. Burası mənzilimizin yataq otağı. Belə bir geniş sahəyə malik yataq otağımız var. Yataq otağının döşəməsi laminat. Alt hissəsindən dik vurulub. Gördüyünüz tavan figur forması bu formadadır. Mənzil tam olaraq yaşayışa hazır vəziyyətdədir. Mənzil təmirdən sonra az bir yaşayış olub, hal-hazırda da yaşayış yoxdur. Yataq otağından balkonumuza çıxışımız var. Belə bir geniş balkon var. İstilik sistemi, kombi, hər bir şey, kombi aparatı quraşdırılıb. Mənzilimizin qabağı açıq. Gölə belə bir panoraması var. Aşağı hissə yeni yasamalı əsad ədməli küçəsidir. Gördüyünüz kimi 77 nömrəli marşrutun son astanaqqasıdır. Mənzilimizin istilik sistemi kombidir. Kombi, bütün bateriyalar quraşdırılıb, hazır işlər vəziyyətdədir. Bateriyalar quraşdırılıb. İndi isə keçək digər otaqları sizə təqdim edim. Gördüyünüz hol hissədə belə bir boş yerimiz var. Bura qarcıları yerləşdirmək mümkündür. Burada isə mənzilimizin qonaq otağıdır. Qonaq otağı geniş sahəyə malikdir. Belə bir tavan figuru yığılıb. Açıq aboylardan istifadə edilir. Qonaq otağımızın baş hissəsində belə bir mətbəx quraşdırılıb. Belə bir qapı qoyulub aşağıdan yuxarıya qədər. Həmçinin qonaq otağımızın dəhli döşəməsi laminat alt hissəsindən diklə təchiz olunub. Bura isə bizim mətbəx mebeli quraşdırılıb. Aspirator, qaz, hər bir şey təchiz olunub mətbəxdə. Gördüyünüz bu hissə dolabın yeridir. Həmçinin mətbəximizin pəncərəsi birbaşa gölə baxır, Hocasən gölünə. Aşağı hissə isə Əsəd Əhmədov küçəsidir. Bir də xatırladım, mənzilimizin istilik sistemi kombidir. Kombi aparatı var.
Ateryalar buruşturulub, tam işlək vəziyyətdədir. Əziz iləzlər, mənzilimizin hər bir şey qaydasında, sənədi hər bir şey qaydasındadır. Tam alqı-satqı hazır vəziyyətdədir. Əgər sizin də mənzilinizi satılmasını istəyirsinizsə, və yaxud satılmasını reallaşdırmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsi aşağıda şərh bölməsində qeyd olunacaqdır. Həmçinin mənzilin qiyməti də aşağıda şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı yaddan çıxarmayın, əziz izləyicilər. Yaddan çıxarmayın ki, satışa çıxan mənzillərdən dərhal xəbərdar olarsınız, həm də bizə dəstək olasınız. Videomuzu izlədiyiniz üçün çox sağ olun. Gələn videolarda görüşənədək.